Müştərilərimiz prospekt yolunun kənarında iki otaqlı əşyaları ilə bərabər satılan mənzil çəkib təqdim edirəm sizə. Mənzilimiz iki otağa düzəlmə mənzildir, zal studiya tiplidir, kvadrat böyük kvadratdır, kupcalıdır. Bura mənzilimizin qonaq otağı, zal studiya tipli iki otağa düzəlib. Mənzil əvvəllər yəni kirayədə olub. Sadəcə satışa çıxdığı üçün kirayələri mənzil sahibi çıxardı. İçində olan əşyalar qalır. Binada artıq yəni tam yaşayış, kupca, bütün kommunallar fasiləsiz şəkildə. Masazır qəsəbəsində yerləşir. Prospekt yolunun kənarı, Əliağa Vahid heykəlinin yanında. Tam mərkəzdədir, belə deyək, Masazır qəsəbəsində. 64 kvadrat metrdən ibarətdir. 85 min manata satılır. Bir otaqdan iki otağa düzəlib. Böyük kvadratdır. 10 mərtəbəli binanın ikinci mərtəbəsindədir mənzilimiz. 85 min manata satılır. Endirim nəzərdə tutulur. Əlaqə nömrələrimizi görürsünüz. Əlaqə saxlayın, gəlin, baxın. Sağ olun.